Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Ədliyyə Nazirliyi Penitensiar Xidməti Gəncə hadisələrinə görə 20 il müddətini azadlıqdan məhrum edilən Eşqin Quliyevin müalicə müəssisəsində vəfat etməsi ilə bağlı məlumat yayıb. Publika.az-a daxil olan məlumatda bildirilib ki, sosial şəbəkələrdə Ədliyyə Nazirliyi Penitensiar Xidmətinin müalicə müəssisəsində xüsusilə ağır cinayətlər törətdiyinə görə azadlıqdan məhrum edilmiş Quliyev Eşqin Zahidoğlunun ölüm səbəbi ilə bağlı həqiqətə uyğun olmayan uydurma məlumatlar dərc olunub. Ədliyyə Nazirliyinin penitensiar xidməti bildirir ki, əvvəllər banditizmlə silahlı qruplar tərəfindən odlu silahdan istifadə etməklə törədilmiş basqınlarda iştirak etdiyinə görə 9 il müddətini azadlıqdan məhrum edilən Eşqin Quliyev azadlığa çıxdıqdan sonra Gəncə hadisələrində mütəşəkkil cinayətkar dəstə tərkibində 2 nəfərin xidməti vəzifələrini yerinə yetirilməsi ilə əlaqədar öldürülməsində, terrorçuluğun və digər xüsusi ağır və ağır cinayətlərin törədilməsində təqsirli bilinərək məhkəmə tərəfindən 20 il müddətini azadlıqdan məhrum edilib. İstintaq təcridxanasına daxil olarkən Eşqin Quliyevdə aparılmış tibbi müayinə nəticəsində ağır xroniki, qazanılmış immun çatışmazlığı sindromu, viruslu hepatit B və C və digər xəstəliklər aşkar olunub. Bununla əlaqədar Eşqin Quliyevin sağlamlıq durumu istintaq təcridxanasında daim həkim nəzarətində saxlanılıb və ona əvvəlcə zəruri ambulator yardım göstərilib. Lakin xəstəliyə ağırlaşdığından o stasionar şəkildə müalicə olunmaq üçün müalicə müəssisəsinə keçirilib. İntensiv müalicə tədbirlərinin görülməsinə baxmayaraq narkomanlıqdan əziyyət çəkən Eşqin Quliyev müalicəsi tam mümkün olmayan kəskin infeksion xəstəliklərə düçar olduğundan səhhəti ağırlaşmaqda davam edib və o qıç viruslu hepatit və C qan laxtalanmasının pozulması, anemiya, dərin koma fonunda ağciyər ürək çatışmazlığından sentyabrın 29-da müalicə müəssisəsində vəfat edib. Ölüm faktı ilə bağlı qanuna uyğun olaraq prokurorluq tərəfindən müvafiq araşdırma aparılır. Penitensiar xidmət mərhumun ailəsinə başsağlığı verərək təəssüflə bildirir ki, sosial şəbəkələrdə müxalifət qüvvələri cəfəng fikirlər söyləyərək mərhumun güya fiziki zorakılığa məruz qaldığından ölməsi kimi qələmə verməklə cəmiyyətdə çaşqınlıq yaradır. Dövlət orqanlarının fəaliyyətinə kölgə salır. Öz çirkin siyasi məqsədləri naminə mərhumun ailəsinə mənəvi istirab yaşadırlar deyə məlumatda qeyd olunub. Azərbaycanda istər Qarabağ 50, istər şəhid ailələri, istərsə də müharibə veteranları üçün lazımi şərait yaradılıb. Onlara bir çox imtiyazlar verilib. Təəssüf ki, bəzən bir qrup insan bu adlardan sui-istifadə etməyə cəhdlər göstərir. Nəticədə xoşagəlməz hadisələr olur. Bunu reportaj açıqlamasında tərxis olunmuş hərbiçilərin Gəncləri Maarifləndirmə İctimai Birliyinin sədri Emin Həsənli özlərini Qarabağ 50 kimi təqdim edərək, Sokarın neft kəmərlərinin mühafizə idarəsinin əməkdaşlarına xəsarət yetirən şəxslərin qeyri-qanuni hərəkətlərinə münasibət bildirərkən deyib. O qeyd edib ki, heç kimə bu və ya digər adlardan istifadə edib qanuna qarşı hörmətsizlik etməyə imkan verilmir. Çünki Qarabağ 50-ləri və digər imtiyazlı şəxslər vətən uğrunda bu yerə gəlib çatıblar. Bəzən sosial şəbəkələrdə də bu kimi informasiyalara rast gəlinir və təəssüf hissi doğurur. Hər birimiz Qarabağ 50-lərinə sahib çıxmalıyıq. Unutmaq lazım deyil ki, hər bir vətəndaş kimliyindən asılı olmayaraq ölkə qanununa hörmət etməlidir. Heç kimə fövqəladə status verilməyib ki, Azərbaycan qanunlarına qarşı hərəkət etsin. Çünki bu yaxşı olmayan hallara gətirib çıxara bilər. Bəzən kimlərsə hay-küy qaldıraraq Qarabağ 50-lərinə qarşı canı yanırmış kimi hərəkət edirlər. İstənilən halda qanunun aliliyi prinsipi əsas götürülməlidir. Heç kimə o status verilməyib ki, vəzifə borcunu yerinə yetirən şəxsə qarşı hörmətsiz yanaşsın. Ölkədə hüquq, qanun və məhkəmə var. Hər kəsin bu xidmətdən yararlanmaq ixtiyarı var. Qarabağ 50-lərinin adından sui-istifadə edən şəxslər var. Bu, qəti yol verilməzdir. Belə insanlara qarşı qatı mübarizə aparmalıyıq. Bu addan sui-istifadə etmək ilk növbədə statuslu ailələrin yaxınlarını incidir. Canını qurban verənlər, müharibədə döyüşüb əlil qalan insanlar heç vaxt bu addan istifadə etmirlər. Hətta onlara müəyyən bayramlarda diqqət və qayğı göstərəndə çəkinirlər. Deyirlər ki, vətən uğrunda etdikləri onların borcudur. Bəzən adiyyatı olmayanlar bu addan yararlanaraq öz məqsədləri üçün istifadə edirlər. Bu kimi hallar qanuna qarşıdır deyə Emin Həsənli qeyd edib. Tezliklə azadlığa çıxacağam. Bunu bugün cəzası 2 ilə endirilən Fədai Laçın məhkəmə zalında deyib. O ictimaiyyətə təşəkkür edib. Hamıya təşəkkür edirəm. Çox sağ olsunlar. Enerji yığmışam, bir aya cəzam başa çatır. Azadlığa çıxdıqdan sonra yenə sənətimlə məşğul olacağım deyə Fədai Laçın vurğulayıb. Hazırda həbsdə olan müğənni Fədai Laçın Prezident İlham Əliyevə təşəkkür edib.
Bu barədə ölkə.az-a sənədçinin bacısı Müğənni İlahi Fəda məlumat verib. Fədayı ilə telefon əlaqəsi saxladıq. Bu məsələdə əməyi keçən hər kəsə, xüsusən cənab İlham Əliyevə təşəkkürünü bildirdi. İlahi Fəda bildirib ki, Fədayı Laçının cəzası azaldılandan sonra yoxa çıxan bəzi həmkarları da onunla əlaqə saxlayıb. 2 ildir yoxa çıxan sənət adamlarından da xeyli zənglər gəldi. Amma mən heç kimdən incimirəm. Əsas odur ki, hər kəsi daha yaxşı tanımaq imkanımız oldu. Qeyd edək ki, Bakı Apellyasiya Məhkəməsində xüsusi təyinatlı vaqondan məhbusların qaçmasına köməklik etməkdə təqsirləndirilən Müğənni Fədayı Laçın və daha 12 nəfərin barəsində çıxarılan hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə prosesi davam edib. Hakim Elmar Rəhimovun sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən Müğənni Fədayı Laçının cəzası 2 ilə endirilib. Əziz dostlar, sizə təklif və tövsiyə edirəm ki, bizim bu saxta telekanalların saxta xəbərlərinə və ya səviyyəsiz verilişlərinə baxanda çox xahiş edirəm, bax belə maskalardan istifadə edirsiniz. Niyə? Çünki bunlar bu boş-boş efirlərdə o qədər basıb bağlayırlar ki, üfünət iyindən evdə durmaq olmur, nəfəs almaq olmur. Ona görə də bax, mən çıxış yolunu tapmışam. Azərbaycan telekanalına baxmaq üçün bu maskalardan istifadə edirəm. Əzinizi qoruyun. Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin təsdiqlədiyi əmək pensiyaları haqqında qanunda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikasının qanunu ilə ölkəmizdə əmək pensiyasının minimum məbləği oktyabrın 1-dən 160 manatdan 200 manata çatdırılır. Bu barədə son xəbər.az-a Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya şöbəsində məlumat verilib. Dövlət başçısının cari ildə təqdim etdiyi və əhalinin rifah halının yaxşılaşdırılması istiqamətində inqilabi addımların atılmasını təmin edən sosial islahatlar paketində pensiyaçıların sosial müdafiəsinin gücləndirilməsi bu məqsədlə pensiya artımı xüsusi yer tutur. Minimum pensiya 2019-cu il martın 1-dən 116 manatdan 160 manata çatdırılmışdı və həmin artım 233 min vətəndaşı əhatə etmişdi. Oktyabrın 1-dən isə pensiyanın minimum məbləğinin 200 manata çatdırılması 660 min nəfər pensiyasını əhatə edəcək. Bununla da dövlət başçısının sosial islahatlar paketinin tərkib hissəsi kimi ölkəmizdə əmək pensiyasının minimum məbləği bu il ərzində 72,4% artırılmış olur. Digər tərəfdən, yeni məbləğlə ölkəmizdə minimum pensiya məbləğinin pensiyaçılar üçün yaşayış minimumunu 34,2% edək üstələməsi təmin edilir. Həmçinin minimum pensiyanın alıcılıq qabiliyyəti baxımından Azərbaycan MDB-də ilk yeri tutmuş olur. Əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanunda əksini tapan digər tapşırığa uyğun olaraq sığorta olunanların fərdi hesabının sığorta hissəsində qeydə alınan pensiya kapitalı ildə bir dəfə müəyyən olunan istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq indeksləşdirilərək artırılacaq. Bu da sığorta olunanların gələcəkdə yüksək pensiya məbləğləri ilə təminatı üçün mühüm önəm kəsb edir. Prezident İlham Əliyevin 18 iyun 2019-cu il tarixli sərəncamları ilə dövlət qulluqçularının, hərbi qulluqçuların, ədliyyə, hüquq mühafizə, fövqəladə hallar, miqrasiya orqanları əməkdaşlarının, xüsusi rütbəli şəxslərin və başqa əmək haqları cari il sentyabrın 1-dən ciddi şəkildə artırılıb. Bu da qanunvericiliyə əsasən xüsusi şərtlərlə pensiya təyin olunmuş 94 min nəfərin pensiyasının orta hesabla 31% artmasına imkan verib. Beləliklə, dövlət başçısı tərəfindən cari ildə təqdim edilən ikinci sosial paket ümumilikdə 750 mindən çox vətəndaşın pensiyasının ciddi şəkildə artmasını təmin edib ki, bu da ümumən əhalinin sosial müdafiəsinin gücləndirilməsində daha bir mühüm addımdır. Mərkəzi Seçki Komissiyası deputat Rafail Cəbrayılovun fəaliyyətinə xitam verdikdən sonra bu məsələ müzakirə olunacaq. Trendin məlumatına görə bunu jurnalistlərə açıqlamasında baş prokuror Zakir Qaralov deyib. Onun sözlərinə görə, Rafail Cəbrayılovun aldığı borcla bağlı vətəndaşlar məhkəmələrə müraciət ediblər. İddia ərizəsinə mülki qaydada baxılır. Məhkəmə baxışında əgər onun tərəfindən dələduzluq və ya cinayət faktı müəyyən ediləcəksə, onun barəsində xüsusi qərardad çıxarılaraq prokurorluğa göndəriləcək. Bundan sonra biz həmin araşdırmaları aparacağıq. Qeyd edək ki, ötən gün Milli Məclisin keçirilən plenar iclasında Parlamentin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Əli Hüseynli bildirib ki, deputat Rafail Cəbrayılov mandatdan imtina etməsi barədə müraciət edib. Əli Hüseynli qeyd edib ki, Rafail Cəbrayılovun müraciəti barədə Mərkəzi Seçki Komissiyası qərar qəbul edəcək.
Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini 20 dəfə pozub. Müdafiə Nazirliyindən publika.az-a verilən məlumata görə, Ermənistan Respublikası Bed rayonunun Ayqepar və Çınarı kəndlərində yerləşən mövqeylərdən Tovuz rayonunun Əlibəyli və Muncuqlu kəndlərində, Krasnesesk rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqeylərdən Gədəbəy rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqeylərimiz atəşə tutulub. Ağdam rayonunun işğal altında olan Başqərbənd, Xocavənd rayonunun Kropatkina, Füzuli rayonunun Qaraxanbəyli kəndləri yaxınlığında, həmçinin Goranboy və Tərtər rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqeylərdən də ordumuzun mövqeyləri atəşə tutulub. Düşmən cavab atəşi ilə susdurulub, itki yoxdur. Xəbəri Müdafiə Nazirliyi yayıb. Naxçıvan hərbi qarnizonunun qoşunlarının 2019-cu tədris ilinə uzlaşdırılması planına əsasən komanda qərargah təlimi başlayıb. Publika.az məlumatına görə təlimin keçirilməsində məqsəd birləşmə və hissələrin döyüşə hazır olma vəziyyətinin yoxlanılması, mühafizədən müdafiəyə keçərkən uzlaşmış fəaliyyətə nail olunması, müdafiə döyüşünün aparılması zamanı döyüş düzlüşü elementlərinin yerinə yetirilməsi fəaliyyətinin təkmilləşdirilməsidir. Komanda qərargah təlimi oktyabrın 5-nə dək davam edəcək. Prezident İlham Əliyev Şamaxı rayonunda əkin sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılmasına dair əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamda qeyd edilir ki, Şamaxı rayonunda 2500 hektar əkin sahəsinin suvarma yolu ilə təminatının yaxşılaşdırılması məqsədi ilə 8 kiçik su tutarından zəruri təmir bərpa işlərinin aparılması üçün Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinə ilkin olaraq 300 min manat ayrılsın. Maliyyə Nazirliyinə tapşırılır ki, bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin etsin. İqtisadiyyat Nazirliyi Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsi layihəsində dövlət əsaslı vəsait qoyuluşu xərclərinin bölgüsündə bu sərəncamın birinci hissəsində göstərilən su tutarlarından təmir bərpa işlərinin çatdırılması üçün zəruri olan maliyyə vəsaiti nəzərdə tutmalıdır. Nazirlər Kabinetinə bu sərəncamdan irəli gələn məsələləri həll etmək tapşırılır. Sabah ölkə ərazisində gözlənilən hava şəraiti ilə bağlı məlumat açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən publika.az-a verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 15-19, gündüz 22-26, Bakıda gecə 15-17, gündüz 23-25 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi normadan yüksək 764 mm civə sütunu, nisbi rütubət gecə 70-75, gündüz 55-60% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 14-18, gündüz 24-29, dağlarda gecə 5-10, gündüz 13-18 dərəcə isti təşkil edəcək. Tibbi meteoroloji proqnoza görə oktyabrın 2-sində Abşeron yarımadasında xəzri küləyinin üstünlüyü gözlənilir ki, bu da meteo həssas insanlar üçün əsasən əlverişlidir.